Salam aleykum, hardayam? Hökməli məktəbinə, bağçasına yaxın bir dənə təzə ev çıxıb. Kreditdən, kredit. Qiymət də çox yaxşı qiymətədir. Baxın, bir burada böyük zalı var. Həqiqətən təmiri çox gözəldir. Tam təmir, ideal təmiri var. Öz qiyməti də yaxşı kreditdən verir. Bir dənə buradan gəldi, bir dənə böyük yataq otağıdır. Ev 2 daşdan deyil, hətta 3 daşdan tikilib. Yəni buradan baxanda bilmək olur. Yəni keyfiyyət baxımından çox yaxşıdır. Burada mərkəzi kanalizasiya, qaz, su, işıq hamısı var. Qiymətini deyəcəmsə, yəni burada da gəldi. Burada da bir dənə otağımızdır. Buradan gəldi. Bir dənə burada ayaqqabı dəyişmək yerimiz də var. Mətbəxdir. Səli gəldi. Tam təmirdir. Hamam sanuzeldir. Mətbəxin lampçıqası yanıb. Alan olsa bir dənə lampçıqa lazım olacaq ona. Və qabağı balkon. Qəşəng burada qəşəng oturub çay yad içməyə qəşəng balkonumuz var. Axşam çağı gəlmişəm çəkməyə. Burada qəşəng salin bir dənə balkondur. Burada məclis yola vermək var. Görünə boylu balkonu. Qəşəng balkonu var. Gəldi. Bir dənə aşağıda da otaqlar var. Onları da çəkək. Kreditdən də verilir. Kreditin deyəcəm. Nə otaqlara baxaq. Bura o başa qədər həyətidir. Çöldə də hamam sanuzeli var. Evin içərisində də. Bu da 6-dır. Baxın, çöldə də burada da hamam 2 ailənin yaşamaq üçün yaxşı variantdır. Hamam sanuzeli aşağıdadır. Burada. Və burada da hamam sanuzeli. Bu da tam təmirdir. Yəni bu 2 ailə üçün ideal variantdır. Bir altda bir üstdə yaşamaq üçün. Burada da 2 dənə böyük yataq otağımız var. Bir zaldır, bir də yataq otağıdır. Bir dənə burada böyük zaldır. Buradan da gəldi. Solda bir dənə mətbəximizdir. Mətbəx mövcud evin içərisində qalacaq hazır. Bax, tam təmirdir. Yəni burada təmirə heç pul yadı verməyəcəksən, qoymayacaqsan. Bir dənə burada yataq otağımızdır. Ölçülər yaxşıdır. Qiyməti əsas məsələyə gələk, qiyməti. Qiyməti 30 minlik ödənişdən ümumi qiyməti. Ümumi qiyməti 60 minə. Nəqd 57 minə. Nə verərlər heç nə? Kreditdəndir. Al, yavaş-yavaş ödə. Bu boyda evin olacaq. 2 mərtəbə, alt, üst tam ideal təmirdən həyətdir, normaldir. Qabaq qəşəng balkonu yadır. Məktəbə bağçaya da yaxındır. Qiymətinə görə yaxşı variantdır.